Salam dəyərli dostlar, mən Rıza Səfərsoy, Alo partiyasının sədri, Demokratik Xalq Hərəkatının idarə heyətinin sədri. Dəyərli dostlar, üzrürəm sayın, eee, bir balaca xəstə hal olduğum üçün şəkildən qoyub ekrana sizə müraciət eləyirəm, sizə çıxış eləyirəm. Mən də bu ölkədə olan vəziyyətə öz münasibətimi bildirmək istədim. Dəyərli dostlar, görürsüz ki, artıq koronavirus da yap rejiminin sıfır işi necidir. 5 gün koronavirus yatır, 2 gün xalq. Həmin o 5 gündə koronavirusun xalqla işi olmur, alta bazarı koronavirus fəaliyyətə keçir. Xalq deməli evdən çölə çıxa bilmir. E, Yaxınçı indi bu sosial şəbəkələrdə polisin hansı özbaşınalıqları törətdikləri siz də görürsüz. İnsanları necə sürürlər, insanları hansı vəziyyətə salıblar, siz də görürsüz. Bu bir adı var. Özbaşınalıq, yəhsizlik, rüşvət, xorru, korrupsiya. Bunun başqa adı yoxdur. Heç bir ölkədə belə bir görəcək yoxdur. Heç bir ölkədə Demokratik Çin'dən başqa heç bir ölkədə belə bir şey olmamışdı. Bu bir tək Azərbaycandadır. Belə özbaşınalıq, polisə özbaşınalıq, belə vələ verib ki, sür mülləti, qadın, kişi, uşaq, quşağ bilmədə sür canını al. Bu heç bir dövlətdə yoxdur. Bircə dan Azərbaycandadır. Bax bunun da bunların bucür qudurmağının səbəbi bizdədir. Biz xalqdadır günahı. E. Bunu bilin. Bunların bucür qudurmağının səbəbi bizdədir günahı. Bunları biz bucurludurtmuşuq. Anası, dədəsi, gəni, qızı, nəm, ermən olanlar bu gün biz idarə eləyirlər bizi bu vəziyyətə, qıpıq vəziyyətdən salıblar. 2 gün şey eləcə test elədilər, gördülər ki, millət bunlara söz demir. Sonra 1 ay eləcələr. Sonra 1 ay eləcələr, 5 ay alacaqlar. İstəsə illərlə bu vəziyyətdə saxlayacaqlar. Hansı qrum istəyəcəklər, işdədəcəklər, hansı mağazini istəyəcələr, işdədəcərlər. Xalqa deyəcəklər, canın çıxsın, otur evində. Gözün çıxsın, acından ölə çıxma. Səsini çıxartma. Bax, bunların vəziyyəti budur. Bunlar bunu istəyir ki, şölə vəziyyətində əmr eləsinlər, öz tapşırıqlarını versinə, xalq da yerinə yetirsin. Heç bir ölkədə belə bir şey yoxdur. Şimali Karayən özündə belə bir şey yoxdur. Azərbaycanda ancaq var. Şimali Karayən özündə biləncə polis öz başnalığı yoxdur, ancaq Azərbaycanda var. Naq qədər ki biz sucayıq. Beləcə, küçülərimiz suçub oturacaq, arvadları çıxacaq meydana, bax bu vəziyyətdə dolacaq.